Bir xəbər studiyasına video müraciət göndərən Saatlı rayon sakini Cahangirov Surxay rayonunda məmur özbaşınalığın piqqətdə çatdığını iddia edir. Vətəndaş Saatlının keçmiş icra başçısı Siracəddin Cabbarov haqqında kifayət qədər ciddi iddialar irəli sürür. Bir xəbər olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Saatlı rayonu Qıraqlı kənd sakini Cahangirov Surxay Şahanoğlu, jurnalist. Bugün Saatlıda hörmətli Nazim İsmailov cənabları icra hakimi olsa da Saatlı rayonu hələ də Sacəddin Cabbarovun birinci mabin İlham Quliyevin, onun şilləvranları Muxtar Qafarovun, Nureddin Abdiyevin, Əsədov Zaurun və Vasif Allahverdiyevin nəzarətindədir. Onlar bugün də insanları söyüb təhqir edir, məhkəmələrə verirlər. Keçən il dayım oğlu Qasımov Zakiri 10 adam üstünə düşüb döymüşdür. Başda Muxtar Qafarov olmaqla. Bundan əlavə Qıraqlı kəndində yetim uşaq Nəcəfov Samiri 15 nəfər üstünə düşüb döymüşdür. Və Sacəddin Cabbarov saatıdan çıxmamışdan 3 gün əvvəl Saatlı rayonu Molda kənd sakini Axundov Vasifi Sacəddin Cabbarov başda olmaqla köməkçi Zaur Əsədov, Nureddin Abdiyev, Muxtar Qafarov, köməkçi polis gözətçisi Süleymanov Yaşar və Muxtar Qafarov başda olmaqla köməkçi Zaurun otağında Sacəddin Cabbarov Axundov Vüsalı zorlatdırarkən o iki mərtəbədən özünü atmışdır. Bugün yenə də Saatlı Sacəddin Cabbarovun və onun şilləvranlarının nəzarətindədir. Muxtar Qafarov özü qumarbazdır. Oğlu Qismət və qayını narkomandır. Əmsi oğlu dəfələrlə nəşə əkib becərmək üstündə həbs olunmuşdur. Bugün o yenə də qumarbaz insanları jantaj eləyir. Neçə ildir o adam nəşə əkib becərməklə məşğuldur və axşam Saatlının Molda kəndindən, Saatlı rayonundan onun oğlunun yanına nəşə çəkməkə, iynə vırmağa gəlirlərdi. 2-3 əvvəl Molda sakini, elektrik sakitin oğlu Amit o qədər nəşə iynə vırmışdısa, atası onun meydini Nolambirə qoyub aparmışdır. O yenə də bu günləri dələduzluqla, qumarbazlıqla məşğuldur. Onun peşəsi ancaq qumar oynamaq və hər gün işə gedimə əvəzinə qonşu kətdəki Hazirlura məxsus restoranda qumar oynamaqdır. Saxta dəlli kağız olan biz dəllərlə. Demək olar ki, Qıraqlı kəndi Muxtar Qafarovun monopoliyasında duanca tifelli insanlarına gəzir. Qıraqlıdakı 120 yerli uşaq bağçası onun himayəsindədir. Uşaqların ərzaq pulun mənimsəyir. Ona yaxın bu insanın əlində əmək haqqı kartları vardır. Bağça özü 1960-cı ilin tikintisidir. Çox pis vəziyyətdədir. Bağçanın içərisində sıçanlar, sıçovullar, ilanlar gəzişir. Və 2015-ci ildə Heydar Əliyev fondundan həmin bağçanın 200 yerlik, 2 mərtəbəli tikintisinə vəsait köçmüşdür. Həmin vəsaiti Muxtar Qafarov, Sacəddin Cabbarovla cinayət əlaqəsinə girib, yer dəyişmə hiləsi ilə mənimsəmişdilər. Və sonra da 2016-cı ildə fonddan gələn insanlara həmin başqa bir uşaq bağçasının şəklini çəkib onlara göstərmişdilər. Və bundan əlavə Sacəddin Cabbarovla birinci mavin İlham Quliyev, ölkə başçısı İlham Əliyev cənablarının Saatlıya köçürdüyü 25 milyona bu tür şərik çıxıblar.
2016-cı ildə Saatlıdakı 3-4 tane yaşayış 5 mərtəbəsində Sacəddin Cabbarova məxsus inkişaf MMC'nin xətti ilə təmir aparılıb. Binanın üstünə yanan konstruksiyadan örtü vurulub və 35 il bundan əvvəl qoyulan taxta pəncərələr bugün həmin binaların üstündədir. Və bu cür cüzi təmirə Sacəddin Cabbarovun inkişaf MMC'sinə 2.500.000 manat vəsait köçmüşdür. Bundan əvvəl bundan sonra hörmətli İlham Əliyev cənabları 2017-ci ildə Saatlı rayonuna 4.500.000 manat vəsait köçürdü. Və həmin vəsaitə yalnız Saatlıdakı Mədəniyyət Sarayının birinci mərtəbəsi təmir olunub, ikinci mərtəbə üfunətdədir. Və bundan sonra Saatlının Sarçalar qəsəbəsində PMK 20 yaşayış sahəsində 5-6 evin dam örtüyü dəyişdirilmişdir. Sacəddin Cabbarov 2015-ci il saatının su layihəsi Azərkənd Azər su tikinti təsisatın rəisi Mirzacan Xəllovla cinayət əlaqəsinə girib vəsaiti mənimsib, həmin su Saatlının Qırağlı Bəylik Mustabəyli kəndlərlə çəkilməli idi, çəkilməyib və həmin vəsait Sacəddin Cabbarov Mirzacan Xəllov tərəfindən mənimsənilmişdir və bu layihə onlar üçün tort layihə olmuşdur. Bugün Saatlı əhalisi demək olar ki, Araz çayının çirkab suyunu içirlər. Saatlıda maşinliklə ibarət veteklav olduğu sonra komissiya dayanıb və bugün demək olar ki, xəstələr kənardadır, pensiyaya çıxmağın qiyməti 4-5 min manatdır. Və bundan əlavə, bugün Saatlıda ünvanlı sosial yardımı da imkanlı adamlar alır. Saatlıda ünvanlı yardımın başında oturan Mirsalov Röşən, onun köməkçisi və Bakıda Babək Hüseynovun inhisarındadır. Və bugün Saatlıda da ünvanlı yardım alanın 90% demək olar ki, imkanlı adamlardır, kasıblar ala bilmir. Və mən xahiş edirəm ki, bugün Saatlıda ünvanlı sosial yardım alanların şəxsiyyətləri müəyyən olunsun. Əhaliyə də ölkə başçısı, hörmətli İlham Əliyev cənablarının 2016-cı ildəki layihəsinə əsasən qoyun keçi heyvanlar verilir. Keçən il pul alan insanlara yaxşı heyvan verildi, pul verməyənlərə isə xəstə heyvanlar verildi. Və bugün də Saatlıda Bayramov Mikailin missiyasını Elbin Abdullayev davam elətdirir.